bura Cəlilabad rayonunun Maşlıq kəndidir. Gördüyünüz kimi biz hamımız parnik eləmişik. Nə pulumuz var, nə yoxdur, hamısını parnikə verib əkmişik. Axşam da qərar qəbul olub ki, gömürük rusumu hər bir kilo ilə kartuşkanın 1 dollar. Aprelə kimi, apreldən sonra 2 dollar, maya 28-nə kimi. Bu da o deməkdir ki, kətlilər, siz yıxılın, ölün. Göz görəti, yəni bizi öldürmək deməkdir bu. Çünki biz kartuşkanın 1 kilogramın 70 köpüyü almışıq. 65-70 köpüyü almışıq. Onun üstünə azotu gəlsək, kübranı gəlsək, benzin pulun gəlsək, kulonkanı gəlsək, düz 1 manatdan çox olur, amma mən deyirəm yenə də 1 manatdan. 1 manata bunun kilo bizə durulub. İndi əgər qərar veriblərsə, daxili bazarda kartuşka ucuz olsun deyə göb qərarı veriblər. Bəs siz bu qərarı verəndə fikirləşmirsinizmi, kətlilər nə edəcək? Biz bunun 1 kilonun əgər 1 manata bizə durulubsa, siz bu qərarı verib xariciyə çıxışı bağlayıbsınızsa, bizim də ancaq Rusiyaya kartuşkamız gedir. Ora getməsə, kartuşkanın qiyməti bizdə 10 köpük olacaq. Onda kətlilər acından ölsün də sizin deməyinizdən. Biz onda belə eləmək lazım ki, Maşlıq, Kazmabad, Ocaqlı hamı yığılıb asfaltlarda uzanacaq, yolları kəsəcək. Asfaltlarda uzanacaq ki, o maşınlar bizim üstümüzdən gedib bizi göz görəti öldürsün. Onsuz da biz kartuşka belə olsa yaşaya-yaşaya ölmüş sayılırıq. Çünki nəyimiz var hamı, bax, bütün Maşlıq, Kazmabad, hamısı Svetlizariya nəyimiz var vermişik butuma. Əgər bu da beləntik olsa, bizim kartuşkamız 10 köpüyə getsə ya əlidir. Prezidentdən çox-çox xahiş edirik, çox-çox xahiş edirik ki, prezidentdən bununla bağlı bir tədbir görsün. Əgər istəyirsinizsə, daxili bazarda kartuşka ucuz olsun, onda Rusiyadan biz tum alan vaxtı gömrük rusumunu götürün ki, biz tumu 20 köpüyə alaq. 20 köpüyə alsaq, əlbəttə 70 köpüyə satsaq, bizə çox-çox sərf eləyəcək. Amma götürmüşsə, onda o qədər rusum qoyulur ki, məcburən biz kartuşkanı 70 köpüyə alırıq. Prezidentdən çox-çox xahiş edirik. Bununla bağlı bir tədbir görsün. Yəni, biz görəti kətçini öldürmək deməkdir bu. Əgər gömür rusumun götürməsə, kətçini öldürmək deməkdir. Yəni, bu illəri biz acından demək olar, Cəlilabad rayonu neçə kəndi acından öləcək. Əgər götürülməsə, dediyim kimi, biz məcburuq kənd kütöyə yığışa, hamımız gedək asfaltlarda uzanaq, üstümüzdən maşınlar keçsin, ölək. Başqa yolu yox. Kənd kütöyə yığıla gərək miting eləyə, gedək hamımız asfaltda uzanaq, yolu kəsək, ölək. Başqa bir yolu yoxdur bunun. Prezidentdən yenə də bir daha xahiş edirik ki, cənab prezident bununla bağlı bir tədbir görsün.